Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sumqayıtda həkim koronavirustan dünyasını dəyişib Oxu Az xəbər verir ki, bununla bağlı həmkarları sosial şəbəkədə paylaşım edib. Sumqayıt şəhərində çalışan həkim stomatolog 48 yaşlı Rauf Rüstəmov bir müddət əvvəl koronavirusa yoluxub. Həkimlərin bütün səylərinə baxmayaraq o müalicə aldığı xəstəxanada vəfat edib. İlkin məlumatlara görə onun həyat yoldaşı da koronavirusa yoluxub Allah rəhmət eləsin, amin, amin.